Sabirabad rayonu Rüstəmli kənd sakini Elşən İsmailov ailəsi və özünün uzun müddətdir ki, ilan və əqrəblərlə birgə yaşadığını deyir. Elşən İsmailovun sözlərinə görə, onlar gecələri yatmayıb, uşaqlarını ilan və əqrəblərdən qoruyurlar. Nə gündüzümüz var, nə gecəmiz var. Ancaq evin içində ilan qoruyuruq ki, keşik çəkirik ki, uşaqlar rahat yata bilsin. Yaxşı, mən də yatıydım, uşaq da yatıydı. Allah eləməmiş kimi, bu ilan. Gəl bu uşaqları sansa, nə olacaq, kim cavab verəcək, hara baxırlar. Bax, deyəndə deyirlər ki, bədbəx hadisə baş verəcək, acınacaqlı vəziyyətdir. Və bu dərd, və bu sər, və bu ilan, bu modern ölkədə yəni bizə kömək eləyə biləcək bir insan yoxdur ki. Heç olmasa bu, bizim bu yetimlərin canını qutarsın. Bəs yaxşı, bir gündə durub gördük ki, hamımızı vurub partladıq. Nə olacaq? Bax, bunun axırı nə olacaq? Xahiş edirəm, buna baxan hər kəs, hər kəsdən xahiş edirəm. Bunu paylaşsın. Ondan sonrasını görsünlər ki, haqlıyam, yoxsa haqsızam. Baba, bu uşaq, baba, uşaq yatıb burada. Bu da gördüyüz kimi, baba, bu otaqda, bu uşaq da yatıb burada. Bu uşağı bu ilan sancacaqdır. Bax, gördüyüz bu ilan, bu uşağı sancacaqdır. Baxın. Bax, bu uşaqların günahı nədir? Bax, bu uşaqları bir gün bu ilan sancacaq. Xahiş edirəm, tədbir görün. Paylaşın, bax, bu videonu kim izləsə paylaşsın. Thank you.